Həyatda elə şeylər var ki, bağışlanmış. Bəzən deyirlər ki, Allah bağışlayandır. Elə adamam ki, dilimdə deyə bilmərəm səni bağışladım. Ürəyimdə bağışlamıramsa dilimə gətirə bilmərəm. Mümkün deyil. Bu sözləri aparıcı Zaur Baxşəliyev Zaurla Günaydın verilişində deyib. Zaur adını açıqlamadığı bir şəxslə bağlı sərt sözlər söyləyib. Həyatda bağışlamayacağım insanlar var. Qoy ona görə Allah məni cəhənnəmə göndərsin. Həyatı boyu bağışlamayacağım. Şər, böhtan, ləkə, qara yaxma, haqq yemək. Təəssüf edirəm. Yerlə göy birləşə. Dünya, aləm bir-birinə dəyə mümkün deyil. Həyatda güzəştə getməyi bacaranım. Güzəştə gedirəm, susuram, dayanıram, səbrimi basıram. Allah mənə səbir verib. Amma güzəştə getmək başqa, bağışlamamaq bir başqa. Allah məni cəzalandırsın, ancaq mümkün deyil.